1991-1993-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri kimi bu diyarın xilası yolunda fədakarlıq nümunələri göstərən Heydər Əliyev hakimiyyətə qayıtdı. 1993-cü il iyunun 15-də Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetin sədri seçildi. Beləliklə, 15 iyun Azərbaycan tarixinə Milli Qurtuluş günü kimi daxil oldu. Azərbaycan Respublikası rəsmi bayramlardan biri 1997-ci ilin 15 iyun günündən bayram elan edilir. 1997-ci ildən qeyd olunan bayrama 1998-ci ildən dövlət statusu verilmişdir.